Forumda əsas çağrışlardan biri əhalinin aktiv məşğulluq proqramlarının genişlendirilmesi oldu. Bu səbəbdən işğaldan azad olunan ərazilərdə özəl sektorun fəaliyyəti üçün güzəşlərin müəyyən edildiyi diqqətə çatdırıldı. Bu bizim yaratdığımız stimullaşdırma paketidir. Digər tərəfdən isə ikinci istiqamətimiz köç edən məcburi köçkünlərimizin qiymətləndirilməsidir. Bilirsiniz ki, 2026-cı ilin sonuna dək Böyük Qayıdış Proqramı çərçivəsində 140 minə yaxın vətəndaşımızın ora köçməsi planlaşdırılır. Onların içindən ən əmək qabiliyyətinə, məşğulluğa, ixtisas bilik bacarıqları uyğun gələnlər əlbəttə ki, prioritet olaraq bu ərazilərə köçə yönləndiriləcəkdir. Panel müzakirələr əsnasında bəzi ölkələrin 4 günlük iş rejiminə keçməsi və bunun Azərbaycanda da tətbiqi məsələsinə toxunuldu. Birləşmiş Krallıq, inkişaf eləmiş ölkələr bu baxımdan bunu pilot proyekt olaraq, pilot layihə olaraq həyata keçirməyə başladılar. Sizin sualınıza net cavab olsa ki, təsiri qiymətləndirilibdirmi və təsiri dolayı təsirlər birbaşa necə olacaqdır? Bu özlüyündə araşdırılmalı bir mövzudur və bu yalnız hansısa bir iqtisadiyyat qurumu, iqtisadiyyat nazirliyim olsun, bunun tək cavab verə biləcəyi mövzudur. Bu, yəqin ki, digər strukturlar, dövlət strukturlarının, o cümlədən cəmiyyətin, ictimaiyyət nümayəndələrinin birgə müzakirəsi əsasında və təhlillər əsasında ortaya çıxacaq bir cavab ola bilər. Bunlarla yanaşı, xaricdə təhsil alan Azərbaycan vətəndaşlarından dövlət qulluğunda işləmək istəyənlərlə bağlı güzəşlər də açıqlandı. Qeyd olundu ki, məsələ qanunvericilikdə də öz əksini tapmalıdır. Dövlət qulluğunda işləyən hər bir şəxs dövlət dilini mükəmməl bilməlidir və ola bilsin ki, gələcəkdə biz bununla əlaqədar ümumi sessiya yoxdur, bütün imtahanlar yox. Dövlət dilini bilmək səviyyəsini heç olmasa C1 deməsəm də heç olmasa bu iki səviyyəsində bilənləri yoxlayıb dövlət qulluğuna necəsə qəbul etmək mümkün olar. Bu da öz əksini qanunvericilikdə demək tapsa elə bir qayda. Bu müzakirə olunur hər halda. Forumda bəzi ixtisasların tədris müddətinin 4 ildən 3 ilə qədər endirilməsinə də toxunuldu. Elm və Təhsil Naziri Emin Əmrullayev bildirdi ki, hazırda bəzi ixtisasların tədris müddətinin azaldılması üzərində ciddi iş gedir. Ali təhsil müəssisələrində tədris olunan hər bir fən əmək bazarı üçün vacibdir, yoxsa yox? Bu suala da cavab tapmaq lazımdır, deyə nazir əlavə etdi. Qeyd edək ki, İnsan Resursları Zirvəsi 2023 forumu sabah da öz işinə davam edəcək. Aytən Şükürova, Anar Ağazadə, ITV Xəbər.